Hər vaxtınız xeyir olsun YouTube kanalı izleyicilerim. Siz Samirəm kanalımıza hoş gelmişsiniz. Sabunçu rayonu Məhəmmədin girişində minalara yaxın, yola yaxın 3,3 torpaq sahəsində yerləşən 6 qarajlı super bir ev satışa çıxıbdı. Həyətində belə gözəl bir setkası var. Təmirlidir. Həyətində əkin üçün yer qoyulmuşdur. Qiyməti 98 min manatdır. 98 min qarajdır. Köməkçi otaqları var. Super bir yerdə yerləşir. Yolla arası 30 metrdir. Həyətində işıqlandırması var. Əkin üçün yer qoyulmuşdur. Bir setkası var. Evin sənəti kupçadır. 15 taş kürsüdədir. Keçir evin içərisinə koridor. Sağda mətbəx yerləşir. Dairəvi şəkildə qoşadaşla tikilmişdir. Keçirik. Solda bir zal yerləşir. Evin zalı da gördüyünüz kimi. Pəncərəsi şəbəkədir. 130 kvadrat metrdən ibarətdir bu. Çox gözəl bir evdir. Sağda detski otaq yerləşir. Aboyları bahalı aboylardan istifadə olunur. Sağda başda bir yataq otağıdır. Ölçüləri normaldır. Solda ikinci yataq otağı 4 otaqdan ibarətdir. Dairəvi şəkildə qoşadaşla tikilmişdir. Tikinti zamanı keyfiyyətli materiallardan istifadə olunub. Yəni tanıyan insanlardan biridir. Çox yaxşı tikənlərdən biridir. Təcili satılır. Qiymət 98 min manatdır. Real alıcıya endirim olmayacaqdır. Kanalından gələn müştəriyə endirim mütləqdir. Təcili satılır.